2019-cu il ərzində Azərbaycandan Türkiyəyə 1 milyona yaxın, Türkiyədən Azərbaycana isə 200 mindən çox turist gəlib. Statistikanı Dövlət Turizm Agentliyinin sədri Fuad Nağıyev Azərbaycan-Türkiyə Turizm İşçi Qrupunun videokonferans formatında keçirilən birinci iclasında çıxışı zamanı söyləyib. Qurum rəsmisi hesab edir ki, Azərbaycana viza tələbinin ləğv olunması Türkiyəli turistlərin ölkəmizə axınını daha da artıracaq. Ümid edirik ki, Türkiyə vətəndaşları üçün Azərbaycana viza tələbinin ləğv olunması Türkiyəli turistlərin artmasına xeyli təsir edir. Ölkələrimiz arasında turizm münasibətlərinin inkişafında qarşılıqlı turist mübadiləsinin artması bizim üçün önəmlidir. Türkiyənin Mədəniyyət və Turizm Nazirinin mavini Nadir Alpaslan isə turizm sahəsində əməkdaşlığın artırılması istiqamətində atılacaq addımlar kimi qarşılıqlı məlumat və təcrübə mübadiləsinin vacibliyini xüsusi vurğulayıb. Bildiyiniz kimi Azərbaycanda bizim kültür turizm müşavirliyimiz var, amma Azərbaycanın ölkəmizdə bir tantim ofisinin açmasının da önəmli olacağını altını çizərək yine gelecek dönem için iki ülke arasında ortak eylem programının hazırlanmasının ilişkilerimizin daha güçlü devam etmesi anlamında önemli olduğunu ifade ediyorum. Ümumiyyətlə, iki qardaş ölkə arasında iqtisadi, siyasi, həmçinin strateji tərəfdaşlıq münasibətlərində turizmin də payı var və bu payın getdikcə artması üçün bu sahə üzrə iki tərəfli əlaqələr inkişaf etdirilməlidir. Dövlət Turizm Agentliyinin aparat rəhbəri Kənan Qasımov deyir ki, xüsusilə də bugün yeni investisiyaların və birgə layihələrin icrası ilə bağlı işlər müzakirə olunur. Təbii ki, iki qardaş ölkə olaraq biz bütün sahələrdə olduğu kimi turizm sahəsində də birgə işlər həyata keçirdirik və xüsusilə də yeni investisiyaların və birgə layihələrin icrasından bağlı işlər bugünkü iclasda müzakirə olunur və gələcəkdə Qarabağda həyata keçirilə biləcək layihələrdə Türkiyə tərəfinin təcrübəsindən və eyni zamanda onların bu formada olan illərlə formalaşmış investisiya imkanlarından yararlanmaq barəsində fikir mübadiləsi aparıldı və eyni zamanda həm təhsil proqramlarının inkişaf etdirilməsi, kadr hazırlığı məsələsi, birgə layihələrlə dünya ictimaiyyətinə təqdimat məsələləri müzakirə olundu. Elə turizm ekspertləri də hesab edirlər ki, ölkəmizə viza tələbinin ləğv olunması Azərbaycana turist kimi səyahət edən türk vətəndaşlarının sonrakı səfərlərinin biznes məqsədli olacağı ehtimalını artırır. Ümumiyyətlə, aviareyslərin açılması da onu göstərdi ki, hər iki ölkədən qarşılıqlı turist mübadiləsi yüksək səviyyədədir. Həm Türkiyədən Azərbaycana, həm də Azərbaycandan Türkiyə qarşılıqlı şəkildə vətəndaşları gedib gəlmək istəyirlər, öz ticarətlərini bərpa eləmək istəyirlər, həm öz istirahətlərinə getmək istəyirlər. Yəni bu baxımdan yəni həm tələbat var, eyni zamanda reyslərin sayı çoxaldıqca turist mübadiləsi bir o qədər çoxalacaq, iqtisadi inkişaf bir o qədər çoxalacaq. Pandemiyadan qabaqcı dövrdə Türkiyə reysləri gündə 8-10 reys təşkil edirdi. Təbii ki, qiymətlər münasibdir, insanlar rahat şəkildə gedib gəlirdi. Amma bugünkü gündə 3 reysin getməyinə baxmayaraq tələbat var. Mütəxəssisin sözlərinə görə yaxın 3 gün ərzində qardaş ölkəyə aviabilet tapmaq mümkün deyil. Yəni, ölkəmizdən də Türkiyəyə gedənlərin sayı kifayət qədərdir. Çinarə Vaqif, Emin Tağıyev, Teleseher.